Əziz izləyicilər, hal-hazırda Sabunçu rayon Mənzil Kommunal Təsərrüfat İdarəsinin bir qismi işçiləri burada problem yaşayıblar və xanımın hal-hazırda vəziyyəti pisləşdi. İyunun 4-də günorta saatlarında Sabunçu rayon Mənzil Kommunal Təsərrüfat İdarəsinin 5 nəfər xanım işçisi sözü gedən idarənin qarşısına toplaşaraq maaşlarının verilməməsi ilə bağlı rəhbərliyə öz etirazlarını bildiriblər. Kanal 13-ün müxbiri hadisə yerinə çatdıqda isə etiraz edən xanımlardan 2 nəfərin halının pisləşdiyinə şahid olub. Buna səbəbi isə özünü Əziz adı ilə təqdim edən və idarədə məsul şəxs olduğu bildirilən bir nəfər tərəfindən etiraz edənlərin təzyiqlərə məruz qalması olub. Kanalımızın operativ canlı yayımından sonra isə xanımlar qəbula dəvət edilib, şikayətləri dinlənilib və problemləri həll edilib. Bu barədə etiraz edənlər özləri kanalımıza məlumat veriblər. Təfərrüatlar video reportajda. Anlaşılmaz oldu, heç deyidik, əsəbləşmişdik, maaşımızı kəsmişdik, pulumuzu ala bilmirdik. İndi hər şey həll oldu, hər şeydən narazı deyilik, razıyıq. Biz müdiriyyətimizdən narazı deyilik. Anlaşılmaz oldu, gəldik, pulumuza görə şikayət elədik, görək nədir, onlar da həll elədilər. Allah köməyiniz olsun, onların da sizin də. Maaşımıza görə gəlmişdi, maaşımızı verməmişdi, kəsmişdi, gəldik. Həll oldu işimiz, Allah razı olsunlar. İşimizə də davam edir bu qədər. Çox sağ olun, üzümüzdə də. Hansı hisslər yaşayırsınız hal-hazırda? Çox yaxşı. Anlaşılmaz oldu, çəkiliş zamanında siz gəldiniz, hal-hazırda çəkdiniz. İşimiz həll olundu, indi işimizdə qalmışıq. Sadəcə maaşımız vaxtında verilmirdi deyin. Gəldi ki, hamı maaşını alıb, biz 5 işçi nəyə görə maaşımızı almamışıq, eləməmişik. Ona görə biz gəldik, işimiz həll olundu, düzəldi. Müdürümüz Anar müəllimlə də razıyıq, sahə rəisi Şövqü müəllimlə də razıyıq. Allah köməklər olsun. Problemimiz həll olundu. Allah sizə də kömək olsun, bizim işimizə baxdığınıza görə. Sizə də təşəkkürlər edirəm, gəlib bizi çəkdiyinizə görə, rəhbərimizə də təşəkkürlər edirəm. Əziyyət çəkdiniz, bu qədər yolu siz gəldiniz, bizim səsimizə səs verdiniz. Çox sağ olun, minnətdaram sizə. Əlavə olaraq bir daha qeyd etmək istərdik ki, Azərbaycanın ən geniş izləyici kütləsinə sahib internet televiziyası olaraq bütün haqqı tapdalanmaqda olan vətəndaşların yanında olub, haqlarını müdafiə etməkdən və problemlərinin həlli yolunda yardımcı olmaqdan heç zaman çəkinməyəcəyik. Çünki Kanal 13 izləyicilərimizin özünün dediyi kimi xalqın kanalıdır.